Milli Məclisdə seçkilərin ilkin nəticələri açıqlanıb. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov keçirdiyi mətbuat konfransında bildirib ki, məntəqələrin 91%-nin məlumatları artıq komissiyaya daxil olub. Bugündən etibarən dairə seçki komissiyalarının protokolları Mərkəzi Seçki Komissiyasına təqdim edilməyə başlanılacaq. 2 gün müddətində komissiyanın üzvləri, işçi və ekspert qrupları bu sənədləri araşdıracaq. Prosesə ən geci 20 gün müddətində yekun vurulacaq. Araşdırmalar başa çatdıqdan sonra Mərkəzi Seçki Komissiyasına daxil olan bütün sənədlər Konstitusiya Məhkəməsinə təqdim ediləcək.